Bugün növbəti dəfə Xankəndi Görüs istiqamətində Laçın sərhəd buraxılış məntəqəsində erməni əsilli şəxslərin sərbəst keçidi təmin olunub. 60-a yaxın şəxs Ermənistan istiqamətinə keçib. Bu bir daha həm Ermənistanın, həm də separatçıların Qarabağda yaşayan ermənilərin dırnaqarası blokadada olması, humanitar böhranla üzləşməsi yalanını ifşa edir. Qarabağı tərk edənlər arasında regionda separatizmi alovlandırmağa çalışanlar, ona dəstək verən şəxslər də var. Bu, bir daha onu göstərir ki, artıq sözü gedən şəxslər də yaxşı anlayır ki, separatizm xülyalarının heç bir perspektivi yoxdur. 44 günlük vətən müharibəsindən sonra Azərbaycan Qarabağda separatizmin qalıqlarının təmizlənməsi istiqamətində mütəmadi olaraq addımlar atır. Sonuncu olaraq BMT Təhlükəsizlik Şurasında Ermənistan və havadarlarının biabırçı uğursuzluğundan sonra separatçılar anladı ki, Azərbaycana qarşı aparılan hər hansı çirkin kampaniyanın nəticəsi yoxdur. Ona görə də ən doğru seçim Qarabağı tərk etməkdir. Eğer onlar Azerbaycan'da yaşamak istiyorlarsa, Qarabağda bundan sonra da kalmak fikrindedirler, kalsınlar. Biz onları qovmuruq. Bize onların burada kalıp kalmaması meselesi o kadar da mühim problem değil. Onlar sadece olarak bizim vətəndaşlığımızı kabul etmelidirler. Etmirlər, kapı açıqdır, yol serbest şekilinde. Orada açıq bir şəraitdə fəaliyyət göstərir. Azərbaycan hər zaman müxtəlif platformalardan və müxtəlif səviyyələrdən bəyan edib ki, Qarabağda yaşamaq istəyən ermənilər Azərbaycan qanunlarına tabi olmalıdır. Azərbaycan vətəndaşları hansı hüquqlara malikdirsə, Qarabağda yaşayan ermənilər də eyni hüquqlara malik olacaq. Kimlərinsə xüsusi üstünlüklər tələb etməsi yol verilməzdir. Azərbaycanın mövqeyi, prinsipial və qəti mövqeyi dəyişilməyəcək. Biz geç-tez orada olan 10 min qeyri-qanuni erməni dəstələrinin rədd olmasına nail olacağıq. Biz hələlik gözləmə vəziyyətdəyik, amma bu əbədi bir proses deyil. Biz heç kəsi məcbur orada saxlamaq fikrində deyilik. Çünki əgər onlar könüllü şəkildə bu ərazini tərk edirsə, onların öz problemləridir. Bu kadrlardan da aydın görünür ki, mülki ermənilər Laçın sərhəd buraxılış məntəqəsindən çox asan şəkildə istifadə edir. Onların keçidinə heç bir çətinlik və hər hansı maniyə yoxdur. Bu isə bir daha Ermənistanın Laçın yolunun Azərbaycan tərəfindən blokadada saxlandığı iddialarını alt üst edir. Mələk İnqilablı, ATV Xəbər.